Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün sizlərə proqramımızda olan növbəti bir sınav üçün izahını verəcəm. İzaha keçməzdən öncə onu qeyd edeyim ki, bu proqramda giriş zamanı, qeydiyyat zamanı yaranan xırda bir problem var idi ki, xəta var idi ki, o xəta nədən ibarət idi? Əslində elə bu versiyanı ona görə sizlərə təqdim elədik ki, siz işləyən zaman, qeydiyyatdan keçən zaman hər hansı bir problem olarsa belə, bəlli məsələ, İlkin versiyası sizlərə təqdim olunur. Belə hallar, belə deyim də, olmalıdır. Qaçılmazdır. Ona görə siz artıq orada bizə gələn mesajlardan baxdıq ki, bir xırda xəta vardı. O xəta nədən ibarət idi? Əgər maillərin yanında boşluq olardısa, proqram onu düzgün qəbul eləmirdi. Müəllim düzgün yazsa bilə maili, yanında əgər boşluq qoyursa, birbaşa proqram onu götürmürdü. Artıq o xırda məsələ aradan qaldırıldı. Yəni, siz mailinizi yazırsınız, şifrənizi yazırsınız, rahat formada qeydiyyatdan keçə bilərsiniz. Yanında olan artıq boşluqla 10 dənə boşluq olsa fərqi yoxdur. Boşluq bir boşluq olanda belə götürmürdü. Yəni, bundan sonra boşluq olsa da, olmasa da fərq eləmişsiniz. Rahat formada qeydiyyatdan keçə biləcəksiniz. Bir xırda məsələ o idarədən qaldırıldı. Əlavə də, yenə nəsə sizlər belə problemlər görərsinizsə, belə nüanslar görərsinizsə, bizə çatdırmağınız çox önəmlidir. Biz bir növ həmin halları nəzərə alıb, o xətaları aradan qaldırmağa çalışırıq ki, təbii ki, proqramı təkmilləşdirmək üçün önəmli məsələdir sizin də bizə bunlarla bağlı məlumat verməyiniz. Belə müəllimlər, artıq keçək sınavımızın izahına. Sınav 3 başlayaq. Bir də onu da qeyd edeyim ki, sınavda izahı çəkməzdən öncə proqramın yükləyən müəllimlər, istifadə edən müəllimlər hər hansı bir faydası, xeyri sizin üçün toxunubsa, o zaman zəhmət olmasa Play Market-də həmin proqrama qiymət verməyi, dəyərləndirməyi də unutmayın. Rəy bölümündə rəyinizi yazsanız daha yaxşı olar. Belə, başlayırıq birinci sualımızdan. Müəllim xalqımızın, dövlətimizin zəfəri ilə nəticələnən 44 günlük müharibə ilə bağlı şagirdlərə məlumat verdikdən sonra şagirdlər həmin anları beyinlərində canlandırdılar. Howard Gardnerin çox növlü zəka nəzəriyyəsinə əsasən hansı intellekt daha çox inkişaf etmişdir? Biz birbaşa baxırıq, burada canlandırma var, yəni vizualizasiya vardır. Təsvir olunanların beyində canlandırılması da bəlli məsələ olur məkan vizual intellekt. Növbəti sualımız. Verilənlərdən biri hüquqdur. Hüquq bilirik ki, bizim haqqımız olandır və biz tələb edirik. Vəzifə isə bizim borcumuz olandır, bizdən tələb olunur. Bunları bilmək önəmlidir. Təhsil alanların hüquqlarını müdafiə etmək. Müdafiə etmək anlayışı hüquqda olur. Ancaq cavabımız ilə A olacaq. Digərlərinə baxaq. Valideynlərlə əməkdaşlıq etmək. Əməkdaşlıq etmək müəllimlərdə də, yəni təhsil verənlərdə də, təhsil alanlarda da əməkdaşlıq etmək vəzifədir. Valideynlərlə əməkdaşlıq etmək müəllimin vəzifəsi. Sağlam həyat tərzi keçirmək şagirdin, təhsil alanının vəzifəsi. Həmkarlar ilə əməkdaşlıq etmək. Yenə təhsil verəndə demişik, təhsil verəndə əməkdaşlıq etmək olur vəzifə. Təhsil alanında da öz məktəb yoldaşları ilə təhsildə əməkdaşlıq etmək vəzifədir. Müdafiə etmək isə hüquqdur bəlli məsələ. Sonra, Aqidin kitabları çox zaman stolun üzərində dağınıq halda olurdu. Buna görə anası tərəfindən danılan Aqid yenə söz eşitməmək üçün kitablarını sərgiyə salır. Operant şərtlənmə nəzəriyyəsinə görə verilən hal aiddir. Deməli, Aqil pis nəticədən, bir növ belə deyim də, mənfi rəylərdən yayınmaq üçün arzuolunan bir hərəkət edib sonda. Kitablarını sərgiyə salıb. Baxırıq ki, sondakı hərəkət arzuolunmayan yox, arzuolunan hərəkətdir. Arzuolunan davranışdır. Gücləndirmə olmalıdır deməli. Amma nə üçün edib bunu? Mənfi rəylərdən, danlaqdan yayınmaq üçün. Ona görə negativ gücləndirmə götürürük. Negativ gücləndirmənin başqa formaları da var. Məsələn, bu tipli negativ gücləndirmələr də vardır. Daha çox istifadə olunur bunlardan. Şagird tutaq ki, bütün tapşırıqları hər gün yerinə yetirir, müəllim onu növbəti gün tapşırığından azad edir. Yəni, güzəşdə gedir. Bu da negativ gücləndirmə misalıdır. Yəni, hər iki tipli qarşınıza çıxa bilər. Belə. İkinci tipinə də nümunə dedim. Keçir növbəti sualımıza. Uzunmüddətli müalicədə olan şəxslər üçün ümumi təhsilin müalicə müəssisələrində təşkili. Uzunmüddətli müalicədə olan deyir. Ümumiyyətlə, uzunmüddətli anlayışı stasionara uyğun gəlir. Stasionar sözü özü daimi olan, həmişə olan, uzunmüddətli olan anlamlarına gəlir.
uzun müddətli müalicədə olan şəxslərə üçün təhsilin həmin müalicə mərkəzində təhsili birbaşa olur stasionar təhsil. Eksternat sərbəst təhsil deməkdir. Onlar da bilir ki, uzun müddətli müalicə falan bir növ onlara aidiyyatı yoxdur. Keçin növbəti suala. Uyğunluğu müəyyən edin. Konvergent, divergent. Düşünmələrimizə baxaq. Görə indi hansı düşünməmizə aiddir? Bir növ belə deyim də, divergent daha çalışqandır, üzərində işləyəndir. Konvergent amma yox. Konvergent çalışmağa həvəsli deyil. Bir növ təmbəldir. Baxaq, indi uyğunlaşdıraq. İdeya və fikir toplama prosesi ilə seçilir. Fikirləri ideyaları toplayan divergentimizdir, yaradıcı olanımızdır. Alternativlər axtarmağın tərəfdarıdır. Bəli, yaradıcı olan alternativ axtarır. A ilə B aid olduğu ilə divergentə. İdeya və fikirləri qiymətləndirərək seçilir. Qiymətləndirib seçən konvergentdir, 1-ə C aid oldu. Tez nəticəyə gəlmək qabiliyyəti yüksək olur. Tez nəticəyə gələ bilirsə, yüksəlirsə bu qabiliyyət, deməli konvergentdir. Konvergent çünki sınanmış yollardan istifadə edir və tez nəticəyə gələ bilir. 1-ə CD oldu. Problemi tez həll etməkdə çətinlik çəkirlər. Problemi tez həll edə bilməyən isə divergentdir, yaradıcı olan. Çünki onlar standartını eləmir axı. Standart yoluna geçsələr, bəlli məsələ tez həll edərlər. Qeyri-standart, bir növ alternativlər axtardıqlarına görə tez həll etməkdə çətinlik çəkirlər. E də aid oldu divergentə. Deməli, divergentə aid oldu. 2-yə aid oldu A, B, E. 1-ə də C ilə D. Cavab oldu B variantı. Sonra keçin növbəti sualımıza. Hisslər və reflekslərlə öyrənir. Əşyalara manipulyasiya edir. Verilən xüsusiyyətlərə aiddir. Hisslər, reflekslər görürsə, Jean Piaget'in hissi hərəkət mərhələsində olacaq. Cavab hissi hərəkət. Sonra, ardıcıllığı tamamlayın. Bədən cavabı sinif teatrı. Sinif teatrında da müəyyən bir bədən hərəkəti olmalıdır. Bədən cavabında da. Hər birisində bir növ belə deyim də, hərəkətliyi vardır. Söhbət artıq bədən kinestetik intellektə aid olan strategiyalardan gedir. Ona görə növbətçisini tapmalıyıq biz. Növbətçisi də olub, bəlli məsələ, bədən xəritəsi. Yolda, qafiyyəli sözlər musiqi ritimli intellektdədir. Yoldaşınla paylaş, korporativ qruplar şəxslər arası intellektdədir. Təbiətdə gəzintilər naturalist intellektdə bir strategiyadır. Amma bədən xəritəsi bədən kinestetik intellektdə bir strategiyamızdır. Bu strategiyaları bilmək önəmlidir, müəllimlər. Növbəti sualımız. Cədvəli əsasən düzgün fikirləri müəyyən edin. Cədvəl deyəndə, yəni biz artıq burada doğrunun altında doğrunu, yanlışın yanında yanlışı tapmalıyıq. Baxırıq, doğruda nə verib? Carl Dweck düşüncə tərzi səhv etməkdən, yəni Carl Dweck'in düşüncə tərzinə aid olan deyir. Səhv etməkdən və başqalarının gözündə axmaq, zəif kimi görünməkdən çəkinir. Bəli, Carl Dweck'in düşüncə tərzində harda var idi bu? Qapalı düşüncə tərzində. Deməli, bu aid olan bir fikirdir. Düşüncə tərzində vardı. Doğrudur. Doğrunun yanında doğrunu biri götürürük. İkiyə baxırıq. Skinner operant şərtlənmə nəzəriyyəsi. Şagirdləri motivasiya etmək üçün xüsusi gücləndiricilərdən və mükafatlardan istifadə etmək. Bəli, gücləndirmə anlayışı harda var operant şərtlənmədə. Deməli, iki də doğrudur. Bir, iki doğrudur. Yanlışa baxırıq. Yanlışın altına yanlış götürməliyik. Artıq cavabımız bəllidir. Doğrunun altına doğruları götürməliyik. 1 də 2 də doğrulsa cavab 1 2 olur. Amma yenə baxaq. Yanlışda Vygotsky sosial inkişaf nəzəriyyəsi öyrənmə inkişafdan əvvəl gəlir. Doğru fikirdir. Yanlış deyil. Biz yanlışın altına yanlışı götürməliyik axı. Doğru deyir Vygotsky. Öyrənmə inkişafdan əvvəl, yəni Vygotsky'nin doğru fikridir də bu. Jean Piaget'in idraki inkişaf nəzəriyyəsi. Uşağın zehni inkişafı özünün ətraf aləmi kəşf etdiyi zaman baş verir. Bəli, Piaget deyir ki, uşaq özü kəşf eləyəndə zehni inkişafı baş verir. Bu fikir də doğru. Deməli, 4 fikrin 4 də doğru. Sadəcə biz doğrunun altına doğruları götürdüyümüzə görə cavab 1-2 olur. Sonra keçirik növbəti sualımıza. Tənqidi düşüncəyə sahib insana aid deyil. Başqalarının hisslərinə və bilik səviyyəsinə hörmətli yanaşırlar aiddir. Qazanmaqla haqlı olmaq arasındakı fərqi görə bilir. Bəli, onlar bilir ki, qazanan həmişə haqlı deyil. Düşüncələrinə əsaslanaraq öz mövqeyini formalaşdırır. Aha, burada baxırıq artıq nə deyir? Tənqidi düşüncəyə sahib insana aid deyil, düşüncələrinə əsaslanaraq öz mövqeyini formalaşdırır. Əlbəttə ki, bu aid deyil. Tənqidi düşüncəli insan düşüncəsinə yox, dəlillərə,
əsaslanaraq öz mövqelərini formalaşdırırlar. Yoxsa bizə desə ki, düşüncəsini əsaslanıb öz mövqeyini formalaşdırır və yaxud etibarlı hər hansı bir şəxsin, etibarlı bildiyi hər hansı bir şəxsin fikrinə istinad edib düşüncəsini formalaşdırır, fikir yürüdür, bunlar yanlışdır. Tənqidi düşüncə deyir, dəlil olsun, dəlildən sonra mən o dəlilə əsaslanıb öz fikrimi bildirim. Düşüncələr deyirsə, yanlışdır birbaşa. Tənqidiyə aid deyil. Növbəti, texnologiya dərsində müəllim qablaşdırmanın bağlanması mövzusunu keçir. Daha sonra şagirdlərdən birinə qablaşdırmanın hazırlanma yollarını izah etməyə və qablaşdırma bağlamasını tapşırıq olaraq verir. Bu tapşırıqda şagirddə biliyin hansı növü, idrak taksonomiyasının isə hansı mərhələsinin formalaşdığını müəyyən edin. Müəllim qablaşdırmanın bağlanmasını keçir. Bəli, məsələn, burada müəyyən bir proses vardır. İzah edir və qablaşdırma bağlamasını tapşırıq olaraq verir. Bəlli məsələ, qablaşdırma bağlayırıqsa, burada bir prosedur vardır, prosedural biliyimizdir. Həmçinin də işi icra edirik axı, öyrəndiyimizi tətbiq edirik, tətbiq etmə. Həmçinin onu da deyim ki, müəllimlər, prosedural biliyinlə tətbiq etmə mərhələsi bir-birinlə uzlaşan, uyğunlaşan mərhələlərdir. Prosedural biliyinlə tətbiq etmə mərhələsi. Sonra, məsələn, faktoloji biliyinlə xatırlama mərhələsi bir-birinlə daha çox uzlaşır. Bunları bilmək önəmlidir. Keçin növbəti sualımıza. Uyğunluq pozulmuşdur. Nəticə yönümlülüyü, dəstəkləyici mühitin yaradılması, inklüzivliyi, fəaliyyətin stimullaşdırılması, inkişaf yönümlülüyü. Baxırıq müəllimlər, inkişaf yönümlülüyüdür, fəaliyyətin stimullaşdırılmasıdır, inklüzivliyi, dəstəkləyici mühitin yaradılması. Hər birisi pedaqoji tələblərimizdir bizim. Amma nəticə yönümlülük müasir kurikulumun 6 prinsipindən biridir. Tələb deyil. Ona görə uyğunluq pozan A variantı oldu. Birinci yəni. Mən variantla deyəcəm ki, daha rahat olsun sizlər üçün də. Arif sinifin əlaçısının şahmat dərslərinə yazıldığını görür və düşünür ki, mən də şahmat dərslərinə yazılmalıyam. Bu zaman Arif hansı məntiq xətasına yol vermişdir? Sinifin əlaçısı yazılıb şahmat dərsinə, deyir onda mən də şahmat dərsini yazdım. Yəni, bir nəfər əlaçıya özünü oxşatmağa çalışır Arif. Əlaçıya özünü bənzətməyə çalışır. Onu öz üçün bir ideal bilir. Bəlli məsələ özünü bənzətmə olacaq. Yəni, deyir onu eləyir, mən də onu eləməliyəm, o daha yaxşı olar. Sual işarəsinin yerinə yazılmalıdır. Birbaşa tədris, kinestetik təlim. Hər ikisinə bir növbə deyim də, ortasında sual işarəsi verilib ki, yəni bunların oxşar cəhəti nədir? Oxşar cəhət kimidir, müəllimlər, bu. Qeyd edin, bu tipliyi yəni suallar arasınıza çıxa bilər, onu siz oxşar cəhət kimi götürürsünüz. Birbaşa tədris kinestetik təlim. Çətin məqamlar dəfələrlə izah olunur. Çətin məqamlar dəfələrlə izah olunur deyirsə, birbaşa tədrisdir. Hər şagirdə fərdi və fərqli yanaşma tələb edir. Bu olur diferensial. Aşağı texnologiyalı təlim metodudur. Bəli, bu artıq doğru cavabımızdır bizim. Müəllimlər, biz bilirik ki, dərslərimizin tətbiqi yuxarı texnologiyalı, yəni yüksək texnologiyalı və aşağı texnologiyalı olaraq iki yerə ayrılır. Yüksək texnologiyalıda bir modelimiz vardı, tərsinif modeli. Aşağı texnologiyalıda isə dörd modelimiz vardı. Kinestetik təlim, birbaşa tədris, daha sonra diferensial təlim, ekspedisiya. Birbaşa tədrisdə, kinestetik təlimdə hər birisi aşağı texnologiyalı təlim metodudur. Ona görə cavab olacaq C variantı. Keçək növbətinə. Dünyada sayı etibarilə bir çox böyük və qədim xalqlar mövcuddur. Bunlara misal olaraq Çinliləri, Hindistanlıları, Türkləri, Ərəbləri və s. misal göstərə bilərik. Bu xalqların özünə məxsus tarixi mədəniyyəti və adət-ənənələri vardır. Şagird bu xalqların mədəniyyətlərini ümumiləşdirir. Hansı növ formalaşıb, biliyin növü deyir. Ümumiləşdirmə, qruplaşdırma, əlaqələndirmə, müqayisə etmə, hər birisi konseptual bilikdədir. Keçin növbəti sualımıza, müəllimlər. Yanlış fikir seçin. Mahnı oxuma, zümzümə etmə, musiqi ritmli intellekt. Doğrudur. Lider olmaq, manipulyasiya etmək, fərd daxili. Aha, bu yanlışdır artıq. Fərd daxilidə lider olmaq anlayışı yoxdur. Lider olmaq, manipulyasiya etmək, koordinatorluq etmək, bir növ məsləhətlər vermək, bunlar şəxslər arası intellektə sahib insanların işidir. Ona görə yanlış olan bu. Digərlərimizə, planetimizə qayğı, ev heyvanları ilə oynamaq naturalistdir. Bəli, naturalist isə təbiət, ətraf mühit var, natura. Dizayn etmək, şəkil çəkmək, məkan vizual. Dizayn deyir, şəkil deyirsə məkandır, bəli məsələn. Eksperiment aparmaq sorğu sual, məntiqi riyazidir. Bu da doğrudur.
Amma lider olma, manipulyasiya etmək dedik şəxslər arasıdır. Fərd daxilində nədir? Özü üçün məqsədlər müəyyən etmə, özü üçün strategiyalar müəyyən etmə. Keçin növbətinə. 16-cı sualımız. Ümumi təhsilin mövcud vəziyyəti barədə təsəvvür əldə etmək, problemləri aşkara çıxarıb, həll yollarını müəyyənləşdirmək, digər ölkələrlə müqayisələr aparıb, inkişaf perspektivlərini proqnozlaşdırmaq üçün 3-5 ildən bir keçirilir. Bu xüsusiyyətlər aiddir. Baxın, müəllimlər. Digər ölkələrlə müqayisələr aparmaq. Digər ölkələrə sözün görürsə, söhbət beynəlxalq qiymətləndirmədən gelir. Sonra, təlim nəticələrinin hazırlanması zamanı real imkanlar nəzərə alınmalıdır dedikdə nə nəzərə tutulur? Yəni, nəticələr, təlim nəticələri, mövcud resursları, öyrənmə mühitin nəzərə alaraq realistik çıxarılsın, ağlabatan şəkildə çıxarılsın. Real imkanlar nəzərə alınanda siz birbaşa o realistik ağlabatan sözünü axtarırsınız. O da olur A variantı. Bəs bunu bilmək üçün, ay müəllim, tutaq ki, biz hara baxmalıyıq ki, bu mövzunu təkrar yadımıza salaq. Smart abbreviaturasına, alt standartlardan təlim nəticələrinin çıxarılması. Həmin mövzuya təkrar nəzər salmağınız önəmli olar. Sonra, Nərgiz verilən dərsi üzündən oxuyan zaman gec öyrənir. O, həmin dərsin izahına səsli qulaq astıqda isə dərsi daha yaxşı qavrayır. Nərgiz bu öyrənmə strategiyasının onun üçün daha faydalı olduğunu bilir və digər tapşırıqlarında da istifadə edir. Nərgizə bilin hansı növ formalaşıb. Müəllimlər, baxırıq ki, artıq Nərgiz burada özü üçün daha faydalı olan strategiyalar müəyyən edə bilir. Özünə uyğun olan seçə bilirsə, bu metakognitiv bilikdir. A variantı. Metakognitivin işi odur da, özü üçün uyğun olanları seçmə. Məktəbin əsaslı təmir işlərində valideynlərdən bir neçəsi könüllü yardımlar etmək üçün məktəb rəhbərliyinə müraciət edir. Lakin bu müraciətlər nəzərə alınmır. Burada ümumi pedagoji tələblərdən hansına əməl olunmamışdır. Valideynlər kömək üçün, yardım etmək üçün müraciətdir, rəhbərlik nəzərə almır. Bəlli məsələ, məktəb və valideyn arasında olan bir anlaşılmazlıqdır. Problemdir. Ona görə bəs prinsip olaraq, tələb olaraq hansını götürə bilərik? Bəlli məsələ, bir məktəb, bir də valideyn görürsə, məktəb-valideyn əlaqələrinin tənzimlənməsi. Bunu biz dərslərimizdə də qeyd edirik, açar məqamlarından birgə. Verilmiş xüsusiyyətlər hansı üsula aiddir? Sual tərtib etmə və sual vermə, natiqlik məharəti, qərar qəbul etmə bacarığı, argumentlərlə iş. Sual tərtib etmə deyir, natiqlik məharəti deyir, argumentlərlə iş deyir, qərar qəbul etmə deyir. Təkrar niyə görə deyirəm bunları müəllimlər? Bu xüsusiyyətləri yaxşı yadda saxlamaq lazımdır. Çünki əsasən bu anlayışlar debat iş üsulumuzda olur bizim. Gəlin bitirək. Nəticə 20 bal, 20 düz. Bunu nəyə görə deyirəm, müəllimlər? Ola bilər ki, hər hansı bir səhvləriniz olsun. Səhvlər olan zaman birbaşa yeni sistem əsasında həmin səhvləriniz düzünüzə, yəni balınıza, ümumi nəticənizə təsir edəcək. Bunu artıq siz görəcəksiniz nəticə hissəsində. Belə, bir də dərsin əvvəlində də, izahın əvvəlində də qeyd elədiyim kimi, əgər bu izahların sizlər üçün hər hansı bir faydası toxunursa, və davamlı olmağını istəyirsinizsə, əlavə mövzu sınavlarının da gəlməyini istəyirsinizsə, o zaman sizin görəcəyiniz yalnız bir iş vardır ki, Play Market-də bu proqramı dəyərləndirməyiniz lazımdır. Həmçinin də rəy bölümündə proqramla bağlı rəylərinizi yazsa sevinərəm. Ondan da əlavə bəlli məsələ izahların ümumi şəkildə sizlər üçün hər hansı bir faydası toxunursa, kanala abunə olub videonu da bəyənməyi unutmayın. Sağ olun, növbəti izahlarda görüşənədək.